Uzun müddət idi ki, Azərbaycanda iqtidar-müxalifət münasibətləri kəskin vəziyyətdə idi, mənfi doğru gedirdi. Bunu siyasətçilər qeyd edirlər. Müharibədən sonra hansı yerdədir iqtidar-müxalifət münasibətləri? Sizi və bütün sizin izləyicilərinizi salamlayıram. Bu iki qaldı mövcud verdiyiniz suala cavab olaraq demək istəyirəm ki, iqtidar-müxalifət münasibətləri gərgin olaraq qalır və bundan da sonra getdikcə gərginləşəcək. Çünki iqtidar müxalifət münasibətlərində məmurlar artıq özləri elə bir şərait yaradırlar ki, ölkə başçısı ilə xalq arasında daim narazıçılıq yaransın. Bu, qovulmuş və mövcud olan bəzi məmurlar sosial ədalət prinsiplərini tam şəkildə ortadan götürüblər. Sosial nə edirlərsə ədalətsizlik ortada var, nə edirlərsə sosial problemlərin yaradılmasına şərait yaradırlar və eyni zamanda da çox bir məharətlə bütün cəmiyyətdə mövcud olan çatışmamazlıqları, radikal fikirlərin hamısını müxalifətin üzərinə yıxmaq istəyirlər. Bax, bu baxımdan bu da öz normal situasiyanı başa düşən insanlar üçün, milyonlarla insanlar üçün xoşa gəlməz hal deyil. İqtidar heç sürə bütün cəmiyyətdə mövcud olan problemlərdə hamısının onun günahı olmağı bu absurd bir fikirdir və baxmayaraq ki, bunu məmurlar bilərəkdən prezident qarşısına, onun administrasiyası qarşısına belə təqdim edirlər ki, güya bütün bu mövcud şəraiti yaradan məsələ radikal müxalifətdir. Ona görə də bu münasibətlər düzgün araşdırılmır. Bu münasibətlərə düzgün siyasi qiymət verilmir. Ona görə də bu münasibətlər həməşə bax necə gərgin bir vəziyyətdə davam edir və bu da belə davam edə bilməz. Bir çox siyasətçilər qeyd edirlər ki, Ramiz Mehdiyev prezident administrasiyasında vəzifədə olduğu dönəmdə Azərbaycan müxalifətinin inkişafına maneə yaradırdı. Bu maneə aradan qaldırılıbmı? Yəni, nəzərə alsaq ki, uzun müddətdir Ramiz Mehdiyev artıq həmin vəzifədə deyil. Bilirsiniz, Ramiz Mehdiyevin özü hakimiyyət pərdəsi arxasında gizlənərək uzun illər ideologiyamızın təbliğatçısı kimi necə deyirlər, dövlətin bir aporası kimi bu, necə deyirlər, o qoyun dərisinə girmiş canavar rolunu oynayırdı. Amma Ramiz Mehdiyev bütövlükdə dövlət strukturunda işləyərək ancaq ölkədə ikitirəlik yaradılmasına şərait yaradıbdır. Korrupsiyadır, rüşvətxorluqdur, ondan sonra bəzi elementlərdir, bütün hər bir şeydə bütün günahları müxalifətin üstündə yıxmaqdır. Elə digər tərəfdən də müxalifətin özünü maliyyələşdirərək dövlətə qarşı qoymaqdır. Bunlar hamısı dövlət-xalq münasibətlərinə xələl gətirməkdir. Bunlar hamısı gələcəkdə böyük bir çirkin planların həyata keçirməsi üçün böyük bir hazırlıq mərhələsi keçmiş etaplardırlar. Amma Azərbaycanda 2013-cü ildə, bəli, Azərbaycanda məmurlar həbs olunur, amma korrupsiya, rüşvət bununla da davam edir. Həbslər çıxış yoldu mu? Həbslər çıxış yolu deyil. Çünki bu gündə hakimiyyətdə mövcud klanların nümayəndələri, möhkəm, akula məmurlar deyək ki, bu gün oturublar və bu gündə onlar müəyyən klanları təmsil edirlər və bu gündə tutulan ya tutulmayan məmurların bir-biriyinə, necə deyirlər, qohumluq əlaqələrindən istifadə edərək, ondan sonra o müəyyən klanların özünün jostki ağır şərtləri var, o şərtlərə uyğun olaraq onların heç bir əziyyət çəkmədən rahatlığına, deməli, o cəmiyyətdə də yenə də öz mövqələrində qalmağı şərait yaradırlar, imkan yaradırlar. Digər tərəfdən də tutulan məmurların hamısının övlətlərini qoyurlar böyük vəzifələrə. Bu nə deməkdir? Nəyə görə məhz tutulan məmurların övlətləri bugün də hamısı hakimiyyətdə təmsil olunmalıdırlar? Nəyə görə bütün tutulan məmurlar nazirlərdən tutmuş, o biri qrupdur, mən qrup naqqullarlardan danışıram. Hamısı bugün Siyavuş Novruzovdan tutmuş, da Ziya Məmmədova qədər, o birilərə qədər,
hamısı cəmiyyətdə ağlayırlar, göz yaşı dökürlər, kasıbıq, pulumuz yoxdur, nə bilim, fermer istifadə ilə məşğul olur. Əmə əslində gəlin baxaq görək, Azərbaycanın torpaqları 100 hektarlarla, 1000 hektarlarla, şəxsi bu məmurların əlindədir, mülkiyyətindədir. Hətta çoxlu məmurların o mülkiyyətdə olan torpaqlarından heç bir istifadə olunmur. Hansı ki o torpaqlar istifadə oluna bilər, xalqın himayəsinə verilə bilər, dövlətin himayəsinə keçə bilər. Bax, belə bir vəziyyətdir. Ona görə də necə deyirlər, hakimiyyətdə tam şəkildə kadr islahatı aparılmasa, bugünkü aparılan kadr islahatlarını mən şəxsən dəfələrlə çıxışlarımda demişəm, indi də məsuliyyətindən qorxmuram, klanların mübarizəsini oxşuyur. Yəni, hansı güclü klansa, o birini basıb əzir, harada bir boş yer varsa, öz adamlarını ora müəyyənləşdirirlər və çox asanlıqlarında bura başa gəlirlər. Və bütün boş olan yerlərə Mikhail Zabbarovu hakimiyyətə verməklə bu məsələnin həlli deyil axı. Məsələnin həllinə kökündən baxmaq lazımdır. İşsizlik problemi ilə cəmiyyətdə yaranan sosial problemlərdən biri də işsizliyin olmamasıdır. İnsanların həyat tərzinin getdikcə pisləşməsidir. Bax, bu istiqamətdə prezidentin mən deyərdim ki, bu gün komandası yoxdur. Onun komandasında bir nəfər işləyən varsa, o da elə Mehriban xanımın özüdür, bir də özüdür. Ondan başqa, mən onun komandasında bütövlükdə, bütün ideologiyanın o boşluğunun doldurulması istiqamətində, eləcə də bütün kadr istihadlarının keyfiyyətli və əhəmiyyətli şəkildə həyata keçirilməsində bir irəliləyiş görmürəm. Azərbaycan iqtidarı da, müxalifəti də, ölkədə nə baş verirsə, mənfiyə doğru nə baş verirsə, 5-ci kolonun üzərinə atır. Yəni, bu 5-ci kolonun şəbəkəsi nə qədər genişdir ki, elə hər şeydə günahkar bulardır? 5-ci kolonun şəbəkəsi siz elə bilirsiniz, ancaq böyüklükdən irəli gəlir. Satqınçılıqdan və xəyanətdən irəli gəlir 5-ci kolonun fəaliyyətləri. Götürün elə bütün yüzlərlə məmurları, hansı ki bütün xaricdə hamısı böyük biznes imperiyalarını yaradıblar. Nəyə görə onlar sərbəst şəkildə yarada bilirlər? Gedin soruşun, İmmigrasiya Sürcbasından, başqa dövlətlərin İmmigrasiya Sürcbalarından yüzlərlə insanlar gedirlər, pis həyat şəraitləri olduğuna görə gedirlər müəyyən bir işə düzəlib ailəsini dolandırmaq üçün. Görüm, onlar belə rahatlıqla İmmigrasiya Sürcbasını keçə bilirlər, müvəqqəti oturum ala bilirlərmi, yaxud da ki, müvəqqəti işə düzələ bilirlərmi? Bunlar hamısı böyük problemlərdir. Bütün hər bir dövlətdə mövcud olan problemlərdir. Ki, bununla da diaspora təşkilatları üzləşiblər, uzun illərdə məşğul olurlar. Amma məmurlar çox asan şəkildə. Gündə siz jurnalist olaraq xəbəriniz olmalıdır. Nə bilim, Çexiyada bu tapıldı, İngiltərədə bu tapıldı, nə bilim, 4 firma bir məmurunu oğlaşdı, filan deputatını oğlaşdı. Ancaq məmurlar işləyən və işləməyən, bütün Azərbaycanın sərbətləri uzun illər daşınıb xaricə, xalqa mənsub olan oğurlanıb, dövlətdən uğurlanıb, xalqdan uğurlanıb, xaricə yatırım olunub. Bunlar da nəyindir? Avtomatik olaraq deməli, həmən dövlətlərin xüsusi xidmət orqanlarının təsir altında düşüblər. O təsir altında nə ola bilər? Ya ölkəmizə, vətənimizə casusluq eləməlidirlər, ya da ki, bu sadəcə olaraq mümkün deyil. Mən durum, buradan gedim, İngiltərədə firma yaradım. Ona görə də, bax, bunların şəbəkələrinin kökündə xəyanət və satqınçılıq dayanır. Məmurlar özləri bir xaltıq vəziyyət yaradıblar cəmiyyətdə. Qovulan və hazır mövcud olan qovulmayan bəzi məmurlar. Onlar nəyə görə bu xaltıq vəziyyəti yaradıblar? Bu xaltıq vəziyyət ondan ibarətdir ki, onlar artıq prezidentin dedikləri ilə oturub durmaq istəmirlər və bunun əksinə prezidentin göstəricilərinə qarşı bütün sosial problemləri yarada biləcək işlərlə məşğuldurlar. Nə türbə bunları qorxudur, nə tutulmaq bunları qorxudur, nə kadr islahatı bunları qorxudur. Bunlar öz işindədirlər. Digər tərəfdən monopoliya da onların əlində. Bu monopoliya da imkan vermir ki, bunlarla sərt şəkildə davranacaq. Bizim iqtisadiyyatımızı onlar ələ keçirdi. Nə olsun ki, məmur dəyişilir? Nə olsun ki, bu gün məmur dəyişildi? Xeyri nədir? Ziya Məmmədov əyri yollarından qazandığı 100 hektarlarla torpağı dövlətə qaytardı mı? Yaxud da ki, o torpağı bir söz imtina elədi. Yox,
eləcə də Zakir Fərəcovu, eləcə də yüzlərlə, minlərlə məmurlar, hansı ki Azərbaycanı qarış-qarış bölüblər. Nə Azərbaycanı? Hətta belə Xəzərin ətrafını belə bölüşdürüb hamısı da bura salıblar. Hamısı da klanların bir nümayəndələridir. Kiminə söz demək olar, kiminə söz demək olmaz. Kimi nəvazişlə, hansı güclü klandır, nəvazişlə dövlət tərəfindən əzizlənir, o birlər isə günahlandırılaraq 5-ci kolon adlandırılır, nə bilim 7-ci kolon adlandırılır. Bax, bu cür bir, belə bir xaotik vəziyyət yaranıb. Çünki bugün prezidentin apardığı siyasət, bugün onun kadr islahatları artıq məmurların özünün xoşuna gəlməyən bir haldır. Artıq prezidentin bugün İlham Əliyevin mövcudluğu ilk növbədə müxalifətə yox, məmurların qovulan və qovulmayan məmurların özünə lazım deyil.